Azərbaycan Respublikası Əmək Qanunvericiliyinin 43-cü maddəsinin 2-ci hissəsinə əsasən işçi və işə götürən arasında əmək müqaviləsi, yəni 43-cü maddədə göstərilən şərtlər öz əksini tapmadığı halda müqavilədə, yəni bu tərəflərdən birinin təşəbbüsü ilə əmək müqaviləsi etibarsız hesab olunan və yaxud da onun bağlanılması yenidən tələb oluna bilər. Yəni bu şərtlər hansılardan ibarətdir? Əmək müqaviləsində ilkin olaraq əmək məcəlləsinin 43-cü maddəsinə müvafiq olaraq işçinin adı, soyadı, atasının adı, işə götürənin hüquqi ünvanı, adı dəqiq qeyd olunmalıdır. Həmçinin işin funksiyaları burada dəqiq öz əksini tapmalıdır ki, yəni sabah işə götürən işi funksiyalarına daxil olmayan hansısa işi işçidən görülməsini tələb etdikdə işçi nəzakətli şəkildə, yəni o işi görülməsindən boyun qaçırsın və yaxud da hər hansı bir mübahisə yaranarsa, yəni məhkəməyə rahat şəkildə müraciət edə bilsin. Bundan əlavə 43-cü maddədə iş şəraitinin şərtləri öz əksini tapır. İş şəraitinin şərtləri, yəni iş vaxtı, istirahət vaxtı, məzuniyyətlər və digər sosial müavinətləri nəzərdə tutulduğu hallar və s. Əmək müqaviləsi müddətli bağlanıldığı halda onun dəqiq müddəti, əmək müqaviləsinin bağlanılma vaxtı və s. əmək haqqı şərtləri, bütün bu kimi şərtlər əmək müqaviləsinin öz əksini tapmalıdır. Yəni, zəruri hal kimi daha sonra 43-cü maddənin sonuncu bəndlərində işçi işə götürənin öhdəlikləri və əlavə qeydlər orada öz əksini tapmışdır. Yəni, bu halların olması əmək məcəlləsində labüddür, vacibdir və onlar olmadığı halda tərəflərdən birinin təşəbbüsü ilə yəni, əmək müqaviləsi etibarsız hesab edilə bilər.